Salam dostlar. Bu gün istər Azərbaycanda, istər dünya səviyyəsində bildiyiniz kimi bir çox şirkətlər fəaliyyət göstərir ki, həmin şirkətlər özlərinin işini sosial marketinq sistemi, yəni şəbəkə marketinqi sistemi üzrə quraraq davam etdirirlər. Lakin bizim vətəndaşlarımız bir çoxu təcrübəsiz olduğu üçün və belə şirkətlərlə əvvəllər işləmədikləri üçün onlarla müqavilələr bağlayır və işlərini davam etdirir. Lakin nəticədə ya şirkətin bağlanması, ya da ki, həmin şirkət tərəfindən aldanmaları ilə rastlaşırlar və özlərinin narazılığını bildirirlər. Və sonradan təcrübəli əməkdaşların fəaliyyət göstərdiyi böyük bir korporasiyalarda çalışan şəxslər bu vətəndaşlara həmin korporasiyanın üzvü olmaqlarını təklif edərkən, həmin korporasiyaya dəvət edərkən qeyd edirlər ki, burada qanunsuz fəaliyyət göstərmələr var, piramida formasında fəaliyyət göstərir və yaxud da həmin şirkətdən silinmələr, aldanmalar, məcburiyyətlər, məhdudiyyətlər vardır. Lakin sizlərə bunların tam əksini qeyd etmək istəyərdim və Azərbaycanda yeni rəsmi fəaliyyət göstərən Greenleaf Family, Yaşıl Yarpaq Ailəsi korporasiyası ilə sizləri tanış edəcəyim. Bu korporasiya artıq 27 ildir ki, fəaliyyət göstərir dünyada və 40-dan çox ölkələrdə özlərinin 5000-dən artıq filialları ilə insanlara ekoloji təmiz məhsulları çatdırırlar, satırlar. Greenleaf ailəmizin rahatlığı və sağlamlığı üçün əvvəldən fəaliyyət göstərmələrinin məqsəd formasını quraraq çalışır və gəlin həqiqətə nəzər salaq. Hal-hazırda kiçik şirkətlər fəaliyyət göstərir. Onların çoxsunun ya büdcəsinin az olması, yaxud da ümumiyyətlə olmaması buna gətirib çıxardır ki, həmin şirkət tez bir zamanda bağlanır və eyni zamanda hətta belə qanunsuz fəaliyyət göstərən şirkətlər də rast gəlinir və dövlət tərəfindən onların rəhbərlərinin həbs olunması halları vardır. Düzdür, son zamanlar bu hallar az olsa da, lakin yenə də dünya səviyyəsində belə bir şirkətlərin olmasını müşahidə edirik. Adını çəkmədiyim bir sıra şirkətlərdə ümrə ziyarətinə getmək üçün cəmi 5 ay ərzində Green Diamond dərəcəsinə çatmalısınız. Bu isə hər kəs üçün mümkün olmur. Lakin Greenleaf'də sistem tam fərqlidir. Burada topladığın müvafiq balların silinməsi olmur. Yəni ballar silinmir. Fayda istənilən bir ay olsun, istər bir il olsun, həmin müddət ərzində ballar toplanır və ümrə ziyarətinə haqq qazana bilirlər vətəndaşlarımız. Burada nə tələskənlik, nə də hər hansı bir məcburiyyət qoyulmur. Sən öz tempinlə, istər bir ay, istər bir il, istər hansı müddət olur olsun, şirkətin üzvü olduqdan sonra öz templərinlə istədiyin hədəflərə çata bilirsən. Və ən vacibi, biz yalnız Çin tərəfindən istehsal olunan məhsullarla məhdudlaşmırıq. Şirkətin baş ofisi Çindədir. Lakin Greenleaf özü brend altında, Greenleaf'in brendi altında çalışan müxtəlif böyük brendləri olan dövlətlərin İsveçrə, İtaliya, Almaniya, Yaponiya və Fransiya istehsalı olan premium keyfiyyətli məhsullar vətəndaşlara təqdim edilir. Bu məhsullar hal-hazırda 7000 çeşidi artıb və getdikcə hər gün demək olar ki, çeşidlərin artması müşahidə olunur. Seçim sizlərindir və məhdudiyyətlər, siz hər hansı bir məhdudiyyətlər içində mübarizə aparmaq yoxsa azad şəkildə uğura doğru addımlamağınızı özünüz seçirsiniz. Greenleaf Family şirkətinin tərəfdaşı olmaq üçün sizlərə lazım olan bir sıra addımlar atmaq lazımdır. Şəxsi statusunuzu seçmək üçün bu statusa uyğun başlanğıc paketini müəyyən edərək seçməlisiniz. Bu paketlər 6 növ paketlərdir. Bürünc paketi 170 manat, gümüş paketi 340 manat, qızıl paketi 510 manat, platin paketi 720 manat, brilyant 2160, korona paketi isə 4320 manatlıq paketlərdir ki, bunlardan üçü, gördüyünüz bu 3 paket Kiçik start giriş paketləridir. Bunlar müştərilər üçün nəzərdə tutulmuşdur ki, hər bir müştəri məhsulları paket aldıqdan sonra və üzv olduqdan sonra 50% endirimlə bütün məhsulları alır. Digər 3 paketlər isə artıq biznes start giriş paketləridir ki, bunlar isə distributorlar üçün və özlərinin biznes fəaliyyətlərinin davam etdirilməsi üçün nəzərdə tutulmuşdur. Hər yeni qeydiyyatdan keçən partnyorun hüquqları vardır ki, onlar ilkin olan istənilən statusu seçə bilsin və gələcəkdə şəxsi mülahizələrinə görə statusunu, məsələn, bürünc paketi ilə daxil olubsa statusunu artırmaq istəyir, platin paketinə getmək istəyir və yaxud da platinlə daxil olub koronaya getmək istəyir. Burada upgrade vardır və bu paketin qalxması üçün, statusunuzun qalxması üçün bir və ya çoxlu şəkildə artırmaq hüququna maliksiniz öz statusunuzu. Bu statusların fərqləri nədən ibarətdir? Qeyd etdiyimiz kimi birinci 3 paket yalnız müştəri paketləridir və burada 12-13 növ gəlir növlərindən, yəni gəlirlərdən istifadə etmək olmur. Çünki biznes paketi deyil. Lakin hər bir şəxs daxil olduqdan sonra həmin məhsulları 50% endirimlə öz ailəsinə alıb və yaxud da hər hansı bir şəxsə sata bilər. Çünki burada franchising sistem kimi, franchising sistemi də vardır ki, həmin sistem insanlara istər mağazada, istər pərakəndə şəkildə olsun, istər onlayn şəklində öz məhsullarını kimlərəsə satmağa icazə verir. Bu franchising sistemi. Digər şirkətlərdə bu sistemin olması çox nadir hallarda rast gəlinir. Başlanğıc paketini seçdiyiniz 170 manatlıq aldıqdan sonra siz tərəfdaş olursunuz. Dərhal partnyor qiymətləri ilə 50% endirimlə məhsul alırsınız və partnyor şəbəkəsi qurursunuz. Gördüyünüz kimi burada bonuslar da nəzərdə tutulur ki, PV, kupon, referal bonus, komanda bonusu, xətt bonusu, voucher bonusu, cashback, şəxsi alış və partnyor alışı bonusları. Bonusların sayı, mükafatların sayı həddindən artıq çoxdur. Həm də şəxs paketlə daxil olduqda şirkətə, şirkət tərəfindən ona aldığı paketə uyğun hədiyyələr verir, aldığı məbləğə uyğun hədiyyələr verir və daha sonra isə 55 PV, 110 PV, 160 PV, 5 PV, 275 PV, 625 və 1650 PV. Bu PV-lər isə aldığı paketlərə uyğun verilir və bu PV-lər bonuslardır. Bir PV 1 dollar dəyərində, yəni 1 manat 70 qəpik dəyərindədir. Bu bonusların da artması sizlərə statusunuzun qalxmasına gətirib çıxardır və statusunuz qalxdıqca şirkət tərəfindən sizə bütün gəlirlərdən başqa əlavə olaraq maaş verilir. Buna Çin pensiyası deyirlər. Bir pensiyanın məbləği 650-850 manat arasındadır. Yalnız birinci status. Lakin burada statusların özü də sayı çoxdur. Statuslar menecer, baş menecer, direktor, baş direktor və 6 ulduz direktor. Yəni 1 ulduz direktor, 2 ulduz direktor, 3, 4, 5, 6 ulduz direktora qədər sizin maaşlarınız hər dəfə 2 dəfə qalxır və maaşlardan başqa siz mükafatlar alırsınız, gəlirlər əldə edirsiniz. Bu asan əməliyyat, yüksək qazanc, sürətli gəlir və ədalətli bölüşdürməsi olan unikal marketinq planıdır ki, sizlərə maliyyə azadlığına nail olmağa və dünyanı tanımağa şərait yaradır. Buyurun, gəlin siz də bizim komandamızın üzvü olun. Lakin bir şey də nəzərinizə salım ki, hər bir komandada bunların qazanması üçün sizlərə məlumat verilmir. Lakin bizim komandamızda komandanın üzvlərinə dərhal istənilən məlumatların çatdırılması və onlara tez bir zamanda statusların əldə etmələri üçün köməkliklər göstərilir. Onların komanda, ilkin olaraq komandasına adamları toplaya bilmədikdə həmin şəxslərə kömək göstərilir. Yuxarıda olan partnyorlar tərəfindən onların komandasına üzvlərin gəlməsi üçün köməklik edilir. Ona görə buyurun, gəlin bizim komandaya, sizləri gözləyirik və sizinlə birlikdə Greenleaf Korporasiyası üzrə öz qazanclarımızı əldə etməyimiz üçün birgə addımlayırıq. Sağ olun, görüşlərə qədər.